Masazırdayıq. Masazırın gözəl bir ərazisində. Əliyağa Vahid küçəsindən təqribən 250-300 metrlik məsafədə 569 nömrəli avtobusun yolunun üzərində inşa edilmiş belə bir gözəl 2 mərtəbəli 4 otaqlı həyət evimiz çıxdı satışa. Dəyərli izləyicilər, evimizin sənədi kupçadır. Gözəl bir həyəti var gördüyünüz kimi. Haradasa bir 40-50 kvadrat metrə yaxın həyəti var. Avtobus dayanacağını da göstərim sizlərə. Baxın. 569 nömrəli avtobus dayanacağından bir 15-20 metrlik məsafədədir. Gözəl bir ərazidə yerləşir. Yerdən kürsülüdür. Bünövrəsi beton karkazdır. 2 ədəd monolit kəməri var. Yəni birinci mərtəbədə kəmər var, ikinci mərtəbədə kəmər var. Bir sözlə möhkəm tikilidir. Məsləhətli bir tikilidir. Keçək evimizin içəri hissəsinə. Gəl, gəl. Deməli, dəyərli izləyicilər, bir daha xoş gəldik sizi. Belə bir gözəl, geniş qonaq otağımız var. İkinci mərtəbəyə çıxış biləkəndi. Çox möhkəm evdir bu, dəyərli izləyicilərimiz. Təcili satışa çıxıb qeyd edeyim ki, sənəd kupçadır. Baxın, yerinin döşəməsi laminatdır, əziz izləyicilərimiz. Divardan bahalı divar kağızları vurulub, gözəl zövqlə təmir olunub. Bir sözlə, təmirinə yüksək keyfiyyətli materiallardan istifadə edilib. Burada geniş mətbəximizdir. Məktəb, marşrut astronofikası, böyük marketlər evin tam yaxınlığında yerləşir. Sizin də satışda evləriniz varsa, bizə müraciət edə bilərsiniz. Satışında sizə köməkliyi göstərə bilərik. Sanitar qovşağıdır birinci mərtəbənin. İçərisində müəyyən əşyalar var. İkinci mərtəbədə yerləşir. 3 yataq otağı, sanitar qovşağı. Zəhmət olmasa buyur. Pləkən mərmərlə yığılıb. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmayan izləyicilərimizdən xahiş edirik. Kanalımıza abunə olsunlar, yeni videolarımızla tanış olsunlar. Baxın, evdə son tamamlanma işləri qalıb. 1-2 günlük işlər qalıb. Pləkənin böyrünün prillası və bu hissələrin yığılması qalıb. Qalan bütün işlər tamamlanıb. Yəni, bu mənzili alıb dərhal köçüb yaşaya bilərsiniz. Təmirindən də sonra gördüyünüz kimi yaşayış olmayıb. Bura birinci yataq otağımızdır. Yataq otaqlarımızda kifayət qədər geniş və gözəldir. Əla təmirlidir, bir daha qeyd edirəm. 569 nömrəli avtobus dayanacağı ilə evin arası 10 metr məsafədədir. İkinci yataq otağımızdır. Evin də pəncərələrinin qarşısı tam açıqdır, heç bir maneə yoxdur. Satış qiyməti, dəyərli izləyicilərimiz, videonun son hissələrinə təqdim eləyəcəm. Həyətinə təqribi 1-2 maşın rahat yerləşər, artıq da əlavə qalar boydadır. Uşaq otağıdır. Satış qiyməti 65 min manatdır. Real alıcılara qiymətində endirim ediləcək. Evə baxdıqdan sonra evin qiyməti danışılacaq. Videoya baxdığınız üçün, vaxtınızı bizə ayırdığınız üçün təşəkkür edirik. Allah alanını da satanda xeyir versin. Sağ olun.